Bugün Novruzun 3-cü çərşənbəsi yel çərşənbəsidir. Yel çərşənbəsində əsən külək əsasən isti külək olur ki, bu da yazın gəlişindən xəbər verir. El arasında yel çərşənbəsindən külək oyadan çərşənbə, külək çərşənbəsi də deyilir. Yel insanların düşüncəsində havanın mənasını kəsb edir və insanların həyatın yaranışından etibarən onunla nəfəs aldığını vurğuluyur. Baharın gəlişi ilə havaların dəyişməsi, durmadan həzin küləklərin və mehlərin olması insan aləmində də müxtəlif dəyişikliyə yol açır. Xüsusən kənd yerlərində yaşayan insanların əkin-biçinində onların zəmilərində həzin küləklərin olması torpağın yavaş-yavaş oyanmasına işarədir. Yel çərşənbəsində xanımlar axır çərşənbə üçün hazırlıqlar görərlər. Ev əşyaları təmizlənər, xalça palaz çırpılar, yorğan döşək havaya verilər. Tanrı insanı sudan və çamurdan yoğurdu, ona od verdi, istilik verdi və eyni zamanda nəfəs verdi. Bu nəfəs, bax, həmən o yeli əlamətləndirir əslində qalanda. Bu nəfəs olmasa nə insanlıq var, nə dünya var. İnsanlar küləyin onlara xoş və şirin təəssüratlar gətirəcəyinə inanarlar. Yel çərşənbəsində əsən küləklər bir gün ərzində bir neçə dəfə istiqamətini dəyişir. Hətta küləyin durmadan isti və soyuq olmasına da rast gəlmək mümkündür. Bu da əvvəlki çərşənbə olan od çərşənbəsində qeyd etdiyimiz boz ailə laqədar olaraq formalaşır. Küləyin də bildiyiniz kimi həm dağıdıcı tərəfi var, həm qurucu tərəfi var. Bu baxımdan da onun qurucu olması daha çox xalqımızı o belə deyək də məhsuldarlığını artmasına, təbiətin oyanmasına, yəni bu əkinçilik həyatının başlanmasında yazın gəlişi zamanı xalqımız bunu əziz tutmuş və onu bir yel baba obrazı şəklində bir obrazını yaratmışdır. İnama görə bu çərşənbədə oyanan yel oyanmış suyu, odu hərəkətə gətirir. Bu çərşənbədə də digərlərində olduğu kimi hamının qapısında, həyətində tonqallar qalanır və insanlar qalanan bu tonqalların üzərindən tullanırlar. Hürəliyeva Rahib Səfərov, Space.